Şirxan Ağamurad oğlu Osmanov. Bağlar Əli Yusif oğlu Yusifov. Qafil Abiloğlu İbrahimov, Ehtiram Ağabalıoğlu Kərimov, Cəmil Gülağaoğlu Niftaliyev, o da dedənlər. Aləddin Salahəddin oğlu Mizzəyev, Rüstəm Turyanoğlu İskəndərov, Əliyəddin Bədrəddin oğlu Məmmədov, Şahik Mustafa oğlu Sadıqov, İsrail Firidun oğlu Çərkəzov, Latın Hidayət oğlu Nəzirov, Elbruz Əbifəz oğlu Abdullayev, Cəmaləddin Əlövsət oğlu Ağa Hüseynov, Nəzər Nüsrət oğlu Qurbanov ve Orucu, Şakir Mövsün oğlu Atıyev, Ayaz Ağabala oğlu Nəzirov, Ramin Telman oğlu Mehdiyev, Samir İkram oğlu Çişmişov, Elşən Məhəmmədiyyə oğlu Məmmədov, Vəfadar Əlövsət oğlu Al-Məmmədov, Bəhruz İbrahim oğlu Quliyev, Teymur Nadir oğlu Umudaliyev, Əhliman Amirzə oğlu Əzzov, Sahil Həsrət oğlu Şirinov, Səməd Anan oğlu Alışov, Azərbaycan milli qəhrəmanı General Mayor Polad İsrail oğlu Həşimov, Allah rəhmət eləsin, Hakim Səyyar oğlu Batışov. Bunlar bizim təzə şəhidlərimiz, 44 günün müharibədə torpaq olunurlar müharibə. Bunda vuruşmuşlar, şəhid olmuşlar, amma torpağımızı da geri almışlar. İsmail Yaşar oğlu Qurbanov, Elşən Gündüz oğlu Dəmirli, Mikail Nifrət oğlu Mikaili, Elgin Əbülfəz oğlu Abdurrəhmanov, Ünvan Namik oğlu Əmraslanov, İsmail Abbas oğlu Kərmov, Vasif Akif oğlu Süleymanov, Tural Cəllad oğlu Cəllov, Ali Qadir oğlu Şirinov, bizim iş yoldaşımız idi. Vətən müharibəsi qəhrəmanı polkovnik leytenant Əfqan Ağısov oğlu Abdurrəhmanov, Elməddin Məhəmməd oğlu Mustafayev, körpə bir balı, İmamaddin Yanməddin oğlu Yusifov, güzel balı, Sərvan Yusif oğlu Eyyubov, ruhumuz şad olsun. Adəm İkram oğlu Heydər, bu da köylü iş yoldaşım, Allah rəhmət eləsin. Mayor Natiq Əjdər oğlu İsmail, bu mənim kəndimdir, bunut kəndimdir. 4 uşaq yetim var. Özə bunu ehtiyatlı olub,
pensiyada oldu. Özü könüllü ərzə yazıb ki, Rüstəm Zahidoğlu Ataçiyev. Xeyirbəy Cəliloğlu Səfərciyev. Coşqun Ənvəroğlu Bayramov. İqbal Zəkioğlu Babayev. Aydın Mətləboğlu Bayramov. Tatlıq Çingizoğlu Ağayev. Şöhrət İkramoğlu Mikayov. Rəşid Qəzəmfəroğlu Nəsrullayev. Mikayil Mümbədoğlu Əhmədov. İqbar Vakifoğlu Səmədov. Təbriz Ramizoğlu Qasıboğlu. Yuxarıda var idi. Hərbi həkim başlayıcının akşam Qayboğlu Əmbərli bu həkimdir. Mayor Bəhriz Zabitoğlu Abşur. Fariz Zahiroğlu Rəhim. Əsəd Ərzumanoğlu Zeynalı. Bu çoxdur gəlmələr. Aşirin Firuzoğlu Babayev. Qoşqar Müşriqoğlu Zeyrov. Ruslan Qabiloğlu İdrisov. Azər Çingizoğlu Musazadə. Eylül Məhməd Kərimoğlu Rəhimov. Akşam Elmanoğlu Qədirzadə. Bu görsən dekabrın 12-sində tapılıb bir də. Oktyabrın 2-sində rəhmətə gedib. Dekabrın 18-sində tapılıb. Bax bu da. Arkadaşlar Çiçek abla bize anlattı bunların hepsini. Allah rahmet eylesin bütün şehitlerimiz. Kabrimiz nurla dolsun. Bütün şehitlerinize, bütün şehitlerinize Allah rahmet eylesin. Karabağımızda sizin kanlarınız.